Bu müharibələr əbədidir, besmertni. Rusiyanın Ukraynaya və İranın isə İsrailə qarşı müharibəsi tək qarşıdurmada iki cəbhədir. Əgər Qərb ölkələri Ukrayna və İsraili dəstəkləmək üçün həll yolları tapmaq və məhdud resurslardan rasional istifadə etmək üçün fəaliyyətlərini əlaqələndirməyə başlamazlarsa, hər iki ölkə üçün müharibələr xeyli uzana bilər. Axar az xəbər verir ki, bu barədə Ukraynalı siyasətçi Roman Besmertni deyib. Əgər Vaşinqton və ya Avropa bunu başa düşməsə, bu müharibələr sonsuza qədər davam edəcək, deyə o qeyd edib. Besmertni Rusiya, İran və Çinin şər oxuğunda müttəfiq olduğunu, birgə hərəkət etdiyini və hərəkətlərini əlaqələndirdiyini anlayan liderlərin olmadığını bildirib. Çoxdan bilirdim ki, müttəfiqlərimiz köməyə gəlməyəcək. Amerikanın müttəfiqlərinin bizə lazım olan vaxtı kömək etməyəcəklərini çoxdan bilirdim. Axar az xəbər verir ki, bunu ABŞ prezidenti Donald Trump deyib. O vurğulayıb ki, onun üçün İranla müharibəyə dəstəyin könüllülük səviyyəsi vacibdir. Bir çox ölkə mənə dedi ki, onlar iştirak edirlər. Bəziləri böyük həvəslə, bəziləri sadəcə iştirak edir. Bəzi ölkələr isə elə ölkələrdir ki, biz onlara illərlə kömək etmişik. Dəstək vermək səviyyəsi mənim üçün vacibdir. Elə ölkələr var ki, biz orada 45 min əskər yerləşdirmişik və onları təhlükədən qoruyuruq. Biz bunu çox yaxşı etmişik. Amma biz soruşanda ki, sizdə mina təmizləyən gəmilər varmı? Onlar deyirlər, yaxşı, cənab, biz müdaxilə etməməyi üstün tutardıq. Digər ölkələrin müdafiəsini uzun müddət tənqid etmişəm. Çünki bilirəm ki, biz onları qoruyacağıq, amma əgər nə vaxtsa bizə kömək lazım olsa, onlar bizə köməyə gəlməyəcəklər. Mən bunu çoxdan bilirdim. Qeyd edək ki, Trumpın Hörmüz boğazına hərbi gəmi göndərmək təklifi müttəfiq ölkələr tərəfindən müsbət qarşılanmayıb. İranın daha bir generalı məhv edildi. Fars əyalətində bəsic qüvvələrinin Fəcr bölməsinin rəhbəri, briqada generalı İbrahim Mortəzəvi Nəsəb Şiraz şəhərində öldürülüb. Global Info az xəbər verir ki, bu barədə İranın müxalifət mediası məlumat yayıb. Bildirilir ki, etiraz aksiyalarının yatırılması zamanı sərt davranışı ilə tanınan Mortəzəvi Nəsəb bir neçə əməkdaşı ilə bərabər silahlı hücum nəticəsində həyatını itirib. Mortəzəvi Nəsəb regionun təhlükəsizlik strukturlarında əsas fiqurlardan biri hesab olunurdu. Son illərdə o, Şiraz və ətraf şəhərlərdə baş verən etirazların yatırılması əməliyyatlarına rəhbərlik edib və tez-tez etirazçılara qarşı zorakılıq tətbiqi ilə gündəmə gəlib. Hadisədən sonra Şirazda internetin tamamilə kəsildiyi və mobil rabitədə ciddi fasilələrin yarandığı bildirilir. Ekspertlərin fikrincə, hakimiyyət hücumla bağlı görüntülərin və məlumatların yayılmasının qarşısını almaq üçün internetə məhdudiyyət tətbiq edib.